Burada Laçın rayonunun Vağazın kəndi. Bax, burada gözəl Vağazın kəndidir. Allahın izninə Həşim müəllimlə gəlmişik bu kəndə. İnşallah Allah dəyən olsun. Həşim gülün inşallah yaradıb düzəldər bu kəndi. Gözəl Vağazın kəndidir. Bu da Allah rəhmət eləsin. Yer-yeri beş olsun. Bütün şəhidlərimizə, qazilərimizə Allah can sağlığı versin. Bax, bu da bizim şəhidlərdir. Allah şəhidlərimizə rəhmət eləsin. Aha. 1992'nin şəhidimizdir. Bax, burada bax belə möhtəşəm görüntüsü var, çox gözəl görüntüsü var, çox gözəli. Bu dağlar Sarı Babadır. Bəli. Deməli ondan aşağı gəlirsən meşənin ayağı, bax meşənin o üzü bilil düzdür. Buradan bax burdan 5 dənə ev görürsən aşağıda çıxırlar. Ora Ərdəşənin axırıncı evidir. Sonra buradan qayıtdım baba burada baxacağam bax təpənin o tərəfinə bax. Ha bax burada. Burada baba burada. Baba burada. Ha. Artıq axı nəzər burada görsən evləri görürsən bax. Ha. Ora nə kəndidir? Axınızlar kəndi. Ha. Ora Balalıdır. Çox gözəl görkəm var, çox. Qayıt sağa qayıt. Sağa qayıt. Bax, axırda gördüyü sağdan yox. Artık bir